Hər vaxtınız xeyir. Üzr istəyirəm təkrar texniki səbəblərə görə. Xəbərimiz o qədər maraqlıdır ki, dərhal efirə çıxmaq istədik, amma həmişəki kimi texniki məsələlər də özünü göstərdi. Belə ki, Azərbaycan Prezidentinin əf fərmanı ilə bağlı çox maraqlı müşahidələr var və çox maraqlı xəbərlər gəzir. Ona görə də mən dərhal bu xəbəri görən kimi istədim qarşınıza çıxım, əslində bunu planlaşdırmırdım. Və bu xəbərlə əlaqədar bizim çox dəyərli qonağımız var, onun şərhlərini eşitmək istəyirik. Efirimizin qonağı Rəsul Cəfərovdur, onu təqdim etməyə heç də ehtiyac yoxdur, əminəm ki, hamınız onu tanıyırsınız. Azərbaycanda insan haqları müdafiəçisi kimi fəaliyyət göstərib uzun müddət və bu məsələnin necə deyərlər içindədir. Ona görə Rəsul bəyi salamlayırıq efirdə. Rəsul bəy, yenə də təkrar salam. Salam, sizi görmək çox xoş oldu. Sizdən də üzr istəyirəm texniki nasazlığa görə. Belə ki, bu əf fərmanı çox maraqlı bir xəbərdir mənim zənnimcə. Əminəm ki, siz bunu məndən də yaxşı bilirsiniz. Bu əf fərmanı nə ilə bağlıdır, onun səbəbləri nədir və ən əsası bu əf fərmanında kimin adları görülməyib, yəni gözə çarpan kimlərdir ki, əf fərmanında yoxdur tərkibdə? Çox sağ olun. İlk növbədə məni bu mövzuda fikirlərimi aldığınız üçün mən düşünürəm ki, uzun illər ərzində Azərbaycanda bir ciddi bir problemə çevrilmiş siyasi məhbus probleminin həlli üçün istifadə edilmiş hüquqi mexanizmlərdən biridir. Və mən düşünürəm ki, bu addım əslində çoxdan atılmalı idi və ona görə bu fikirdəyəm ki, həm ölkə içində, həm ölkə xaricində siyasi məhbus problemi çox ciddi narazılıqlara gətirib çıxarmışdı. Çox ciddi narahatlıqlara gətirib çıxarmışdı. Ölkə içində bu xüsusən özünü ötən ilin dekabrında həmin dövrdə siyasi məhbus həyatı yaşayan videobloger Mehman Hüseynova qarşı irəli sürülmüş yeni saxta ittihamlarla bağlı oldu. Və biz hamımız əyani şahidiyik, kimsə məsafədən, kimsə ölkə içində şahidiyik ki, həmin ittihama qarşı reaksiyalar necə oldu. Və həmin reaksiyalar, o cümlədən də insanların, sadə vətəndaşların, sıravi vətəndaşların buna reaksiyası, yəni mən sıravi deyəndə onu nəzərdə tuturam ki, heç bir siyasi partiyada təmsil olunmayan, heç bir QTD-də fəaliyyət göstərməyən, heç bir gənclər təşkilatında olmayan insanların çox ciddi etirazı oldu, çox ciddi baskısı oldu ki, yetər, bu problemi həll etmək lazımdır, siyasi məhbus məsələsini kökündən həll etmək lazımdır. Və mənə elə gəlir ki, bu reaksiyanı hamımızdan da daha yaxşı hakimiyyət görürdü və Mehman məsələsində də belə deyək, irəliyə doğru bir addım atdı. O cümlədən də indi də, bugün də bunun davamını gətirərək digər çoxsaylı bizim ilkin hesablamalara görə 51 nəfər siyasi məhbusu azadlığa buraxdı. Ölkə xaricində də bu ciddi narahatlıqlar yaradırdı. Siz bilirsiniz ki, Avropa Şurası ilə münasibətlərdə, Avropa Birliyi ilə münasibətlərdə, ATƏT ilə münasibətlərdə, BMT ilə münasibətlərdə siyasi məhbus problemi həmişə nömrə bir problemdir. Və düşünürəm ki, və sualınıza cavabını əvvəlində qeyd etdiyim kimi, bu dayanmamalıdır bu proses. Ona görə dayanmamalıdır ki, heç də bütün siyasi məhbuslar azadlığa buraxılmadı. Yəni, uzun müddət siyasi məhbus sayılan şəxslərin siyasında adları olan şəxslər, təəssüf ki, yenə də dəmir barmaqlar arasında cəza çəkmə müəssisələrində qaldı. Nümunə kimi mən Seymur Həzinin adını çəkə bilərəm, Orxan Baxışlının adını çəkə bilərəm, Fuad Əhmədlinin adını çəkə bilərəm, Səhəd Dalaşbəyli və onunla birlikdə həbs olunan daha iki nəfərin adını çəkə bilərəm, Ceyhun Əliyev və Cahangir adlı şəxs soyadını unutmuşam. Yəni, və o cümlədən də Nardaran hadisələrinə görə həbs olunan şəxslər, Talib Bağzadə, və onunla birlikdə həbs olunan, yəni Abbas Hüseynovdur və digər şəxslərdir. Yəni, bizim mövqeyimiz ondan ibarətdir ki, bu addım atılırsa,
davamlı olmalıdır. Bütün siyasi məhbuslar azadlığa buraxılmalıdır. Və azadlığa buraxılmaqla yanaşı, ümumiyyətlə, siyasi motivli təqib praktikasına son qoymalıdır. Yəni, birdəfəli siyasi iradə nümayiş etdirilməlidir ki, Azərbaycanda heç kim siyasi mövqeyinə görə, tənqidinə görə, fərqli düşüncəsinə görə həbs həyatı yaşamamalıdır. Və mən və bugünkü əfsərəncamı çox böyük bir mesajdır, çox güclü bir mesajdır ki, Azərbaycan hakimiyyəti bu siyasi iradəni göstərməyə hazırdır. Və biz də bir daha çağırırıq ki, bu siyasi iradəni davam etdirsinlər, tam şəkildə göstərsinlər və yerdə qalan siyasi məhbuslarda ən qısa müddətdə azadlığa buraxsınlar. Belə ki, Rəsul bəy, siz hal-hazırda Bakıdasınız anladığım qədər. Azərbaycanda yəqin ki, bu xəbər hələ təzədir və ona görə ona çox reaksiya verilməyib. Amma sualım budur ki, bu xəbər gözlənilirdimi, yoxsa birdən-birə belə qəflətən baş verən hadisə oldu? Yəni, belə deyək, əlbəttə ki, ehtimal etmək, proqnozlaşdırmaq çox çətindir ki, bu əfsərəncamı olacaq mı ümumiyyətlə və olacaqsa nə qədər siyasi məhbusu əhatə edəcək. Amma bununla yanaşı mən onu vurğulamalıyam ki, bir sıra əlamətlər var idi, belə demək olarsa, məlumatlar var idi ki, bu əfsərəncamı əvvəlki əfsərəncamlarından çox ciddi şəkildə fərqlənməli idi. Bu dediyim kimi, yəni həm ölkə içində vətəndaşların siyasi məhbus probleminə reaksiyası və bunun ətrafında göstərdikləri bir vətəndaş həmrəyliyi məsələsi var idi. Ölkə xaricində siz bilirsiniz, artıq uzun illərdir bu korrupsiya ittihamları ilə üzləşir Azərbaycan hakimiyyətinin nümayəndələri, xüsusən də Avropa Şurasında nə vaxt ki 2013-cü ildə siyasi məhbuslarla bağlı məruzə qəbul edilməmişdi və ondan sonra çoxsaylı həbslər həyata keçirildi və həmin dövrdən indiyənə qədər həbsdə olan şəxslər var idi, hansı ki bu günləri onlardan çoxu azadlığa buraxıldı. Eyni zamanda da daha bir gözləndi Avropa Birliyi ilə Azərbaycan arasında iki tərəfli strateji anlaşma ilə bağlı idi ki, orada da məlumatların xarakteri belə idi ki, bu müqaviləyə hər iki tərəf maraqlıdır və hər iki tərəf də anlayırdı ki, bu qədər siyasi məhbusla iki tərəfli strateji əməkdaşlıq müqaviləsi bağlamaq mümkün deyil. Və Avropa Parlamenti də özünün iki qətnaməsində, 2018-ci ilin avqust və 2019-cu ilin yanvar qətnamələrində çox açıq şəkildə ifadə etmişdi ki, əgər siyasi məhbuslar buraxılmasa, müqavilənin hansı şərtlərlə bağlanmasından asılı olmayaraq o ratifikasiya edilməyəcək və nəticədə hüquqi qüvvəyə minməyəcək və hüquqi qüvvəyə minməyən müqavilə də heç kimə lazım deyil, nə Avropa Birliyinə, nə Azərbaycan hökumətinə. Yəni, bu və qeyd etmədiyim çoxsaylı digər məlumatları üst-üstə toplayanda və müəyyən bir qısa analiz həyata keçirəndə anlamaq olurdu ki, siyasi məhbuslarla bağlı bu əf və yaxud da digər addımlar daha fərqli olacaq. Amma əlbəttə ki, dəqiq söyləmək mümkün deyildi. Yəni, belə bir əslində mən deyərdim, qeyri-müəyyən bir vəziyyət yaranmışdı əslində bundan bağlı. Rəsul bəy, mən bu siyahıya baxan kimi iki ad məni maraqlandırdı, onları tapmadım. Onların üstündə dayanmaq istəyirəm biraz icazənizlə. Birisi Talih Bağırzadədir, ikincisi Əfqan Muxtarlı. Yəni onları sıralaması çox təsadüfidir, yəni əhəmiyyətinə görə təbii ki, sıralamıram onları. Talih Bağırzadə ona görə ki, inanclı icmanın lideridir və onun haqqında mən bir həmkarımla bərabər bir məqalə yazmışıq. O məqalənin həm müəllifiyəm, təəssüf ki, ingilis dilindədir, yəni Azərbaycanda da yayımlanmadı, çünki həmin o sayt Azərbaycanda bloklanır, onu dərc edən sayt. Və Əfqan Muxtarlı o cümlədən çox diqqət yetirdiyim bir şəxsdir. Təqib etmişəm, məsələni izləmişəm əvvəldən. Bu iki şəxsin, yəni gözdə, dildə olan iki şəxsin bu siyahıda, bu buraxılmış məhbusların tərkibində yer almamasının xüsusi bir önəmi varmı? Onun xüsusi bir, necə deyək, əhəmiyyəti varmı?
Belə deyək, bu əlbəttə təəssüf edici bir faktdır və belə deyək, bu sayda siyasi məhbusu azadlığa buraxıb da adlarını çəkdiyiniz şəxslər, o cümlədən digər siyasi məhbusları buraxmamaq çox çətindir bunun səbəbini izah etmək. Ola bilər, bəlkə hökumət özündə düşünüb ki, bu qədər sayı, yəni belə deyək, 100-dən yuxarı sayı hamısını bir sərəncamla azadlığa buraxmayın və digər hüquqi mexanizmlərdə istifadə edin. Siz xatırlayırsınız, 2016-cı ildə də təxminən oxşar bir proses getmişdi. Mart ayında 20 nəfərə qədər siyasi məhbus əfvlə azadlığa çıxmışdı. May ayında məhkəmə qərarları ilə azadlığa çıxmalar oldu. Məsələn, İntiqam Əliyevi may ayındakı Ali Məhkəmənin qərarı ilə, daha doğrusu martın sonlarında Ali Məhkəmənin qərarı ilə azadlığa buraxmışam. Məsələn, may ayında Xədicə İsmayılı. Mən çox ümid edirəm ki, səbəb budur. Və əgər səbəb budursa, deməli, biz digər siyasi məhbusları da yaxın vaxtlarda məhkəmə qərarları vasitəsilə azadlığa buraxılacağını gözləyə bilərik, ehtimal edə bilərik. Amma dediyim kimi, yəni bu qədər siyasi məhbus bir əf sərəncamına daxil edilirsə, və gəlin siz həm də baxaq ki, məsələn, Nardaran hadisələrinə görə tutulub Talib Bağırzadə. Amma Nardaran hadisələrinə görə bugün bizim yenə də ilkin hesablamalara görə 8 nəfər azadlığa buraxılıb. Özü uzun müddətli cəza alıblar. Məsələn, 17 il alan var, deməli, Zülfüqar Mikayılov azadlığa buraxıldı. 15 il iş alan var, Ruzi İsmayılov azadlığa buraxıldı. 13 il iş alan var idi o işdə, bugünlər azadlığa buraxılıb. Yəni, bu onu göstərir ki, əgər sən eyni hadisələrə görə tutulan bir şəxsi və yaxud da şəxsləri buraxa bilirsənsə, deməli, hamını buraxmaq olur. Əfqan Muxtarı ilə bir jurnalistdir. Bugün jurnalistlər siyasından da azadlığa buraxılanlar olur. O cümlədən də bir nəfər şair, məsələn, Tofiq Həsənli də azadlığa buraxıldı. Nicat Əliyev azadlığa buraxıldı. Fikrət Fərəməzoğlu azadlığa buraxıldı. Rəşad Ramazanov, yəni bu eyni kateqoriyadan olan adamları deyirəm, jurnalistlər blogerlər. Yəni, niyə də Əfqan buraxılmasın? Ona görə dediyim kimi, mənim üçün bunu anlamaq çətindir. Mən məsələlərə pozitiv yanaşdığıma görə çox ümid edirəm ki, hakimiyyət bu məsələyə mən dediyim səbəbdən yanaşıb. Yəni, hamısını bir əfsər əncamında yox, bir qrupu əfsər əncamında, digər qrupu da digər hüquqi mexanizmlərlə azadlığa buraxam. Və çox ümid edirəm ki, digərlərdə çox yaxınlarda azadlığa buraxılacaqlar. Rəsul bəy, bir hüquqşünas olaraq bu mexanizmi bir az aydınlaşdıra bilərsinizmi? Həmi mənim üçün, həmi bizə baxanlar. Yəni, bu şəxslər prezidentə xüsusi olaraq müraciət etməlidirmi əf sərəncamına daxil edilsin? Yoxsa prezident ya onun ətrafında olan məmurlar bu siyahının tərkibini həll edir? Yox, vacib deyil müraciət olsun. Yəni, söhbət sırf əfdən gedirsə, əf haqqında əsasnamə var. Və həmin əsasnamaya görə təkcə məhbus özü yox, digər şəxslər də, o cümlədən yaxınları, vəkilləri, ombudsman aparatı, ayrı-ayrı qeyri-hökumət təşkilatları, ayrı-ayrı hüquq müdafiəçiləri də əf üçün müraciət eləyə bilərlər, deməli, konkret bir şəxsin barəsində. Yəni, vacib deyil ki, belə bir necə, imperativ norma, məcburi norma yoxdur ki, mütləq məhkumun özü bu müraciəti etməlidir. Və biz də indi siyahıya baxanda əmliklə görürük ki, burada belə deyək, özü tərəfindən müraciət etməyən, edilməyən işlər də var. Özləri tərəfindən müraciət edilən işlər də var. Bu da tamamilə normaldır. Ümumiyyətlə, bu məsələyə yanaşma olaraq, mənim şəxsi yanaşmam ondan ibarətdir ki, əgər insanlar deməli, öz daxillərində, öz vicdanlarına vicdan səslərinə qulaq asaraq bu müraciəti etmək istəyirlərsə, onlar üçün heç bir maniyə olmamalıdır. Yəni, cəmiyyətdə belə bir yanaşma olmamalıdır ki, yəni, sən əf yazdın, deməli, sən əslində azadlığa layiq deyilsən və yaxud da sən əf yazdın, deməli, sənə münasibət başqa olmalıdır. Yəni, bu tamamilə kökündən yanlış bir yanaşmadır. Elə mən o yanaşmanı soruşmaq üçün, yəni, bu məsələni vurgulamaq üçün verirəm bu sualı. Bəli. Digər hüquqi mexanizmlər gəldikdə isə bu da var. Məsələn, amnistiya mexanizmi var, hansı ki,
parlamentin əlindədir. Parlament çox rahatlıqla yeri gəlmişkən uzun müddətli parlament belə deyək, geniş amnistiya vermir. Yəni amnistiya aktları olub, amma bu aktlar bir qayda olaraq da az ağır cinayətlərə və yaxud da çox məhdud sayda, məhdud deməli qruplara aid olan bir amnistiya aktı olub. Digər bir mexanizm məhkəmə qərarlarıdır. Yəni niyə görə də məhkəmə qərarlarından istifadə edərək bu şəxslər azadlığa çıxmasın? Bu dəqiqə azadlığa buraxılmayan şəxslərin bəzilərinin ali məhkəmədə dinləmələri olacaq. Məsələn, Orxan Baxışlını, hansı ki, bugün əf sərəncamına düşməyib. O cümlədən də, məsələn, Əli Abbas Rüstəmovun ali məhkəmədə vaxtından əvvəl azadlığa buraxılma ilə bağlı şikayətinə baxılacaq. Yəni, niyə də olmasın, niyə də məhkəmə qərarları ilə siyasi məhbuslar azadlığa çıxmasın. Hətta qanunda, çox üzr istəyirəm, bununla da bitirirəm, belə bir müddəa var ki, cəza çəkmə müəssisələrinin rəhbərləri, rəisləri özləri öz təqdimatları ilə orada olan, saxlanılan şəxslərin azadlığa buraxılmasını istəyə bilər, vəsadət qaldıra bilər. Bu da bir mexanizmdir, yəni bu da niyə istifadə edilməsindir? Rəsul bəy, belə baxsaq, indi keçmişə də nəzər salanda, məndə belə bir fikir yaranır, bəlkə yanlış fikirdir, ona görə sizdən soruşuram. Ki, bu güya bir stəkana bir tərəfdən su doldurmaqdır, bir tərəfdən su buraxmaqdır. Yəni, bir tərəfdən amnistiyamı, əf sərəncamlarımı ya ümumi şəkildə müəyyən şəxslər azadlığa buraxılır. Amma bundan dərhal sonra, ya dərhal olmasa da bir müddət sonra, yenə də siyasi məhbusların siyahısı doldurulmağa başlayır. Başqa sözlə, insanlar həbs edilir və həbsə göndərilir. İndi gələcəyə nəzər salsaq, yəni gələcəyimizi bir az, necə deyəm, təsəvvür etməyə çalışsaq, sizin zənninizcə, bu gələcəkdə bu sərtləşmə mümkündürmü? Çünki mən gördüyüm kimi yumuşalma, sərtləşmə ləpələr kimi gəlir, gedir bizim cəmiyyət. Siz də tamamilə doğru vurğularsınız. Təəssüflər olsun ki, əvvəlki təcrübələr onu göstərirdi ki, deməli, bu siyasi məhbus problemi bir qapanmış dairə kimi bitmir də. Yəni, bir tərəfdən azad edilmələr, digər tərəfdən həbslər və yaxud da həbslər sonra azad edilmələr, yəni belə bir dövrlərdə olub. Proqnoz vermək çox çətindir. Mənim yanaşmam ondan ibarətdir ki, bu qədər insanı, yəni 51 nəfər insanı bir əfsar əncamında azad etməyə və ümid edirik ki, digərlərdə digər mexanizmlər vasitəsilə azadlığa çıxacaq və bundan sonra yenidən deməli, siyasi motivlə adamları həbsə atmaq bu ancaq və ancaq hakimiyyətin ziyanına işləyəcək bir şeydir. Yəni, indi vəziyyət elədir ki, ölkədə iqtisadi sosial vəziyyət, siyasi vəziyyət, mən hətta bura əlavə eləyərdim, geopolitik vəziyyət elədir ki, bu, belə deyə də, hətta hakimiyyətin özünün o dar deməli, maraqları baxımından belə ona sərf etmir. Yəni, indi məsələn, açılım daha yaxşıdır, daha sərfəlidir, nəinki adamları həbsə atıb öz hakimiyyətini uzatmaq. Yəni, öz hakimiyyətini, belə deyək, başqa cür bunu obrazlı şəkildə desək, hakimiyyəti uzatmaq üçün bəlkə də bütün siyasi məhbusları azadlığa buraxmaq lazımdır. Və təcrübə də onu göstərir ki, ölkədə siyasi məhbuslar belə bir fikir yaradılmışdır. Güya siyasi məhbuslar azadlığa olarsa, ölkədə, nə bilim, inqilab olar, qanlı toqquşmalar olar və s. və laxir. Əslində, siyasi məhbusların içəridə olması göstərdi ki, bu cəmiyyətin içində ciddi narazılıqlara gətirib çıxara bilər və vətəndaşlar arasında ciddi münasibətlərin ciddi şəkildə pozulmasına gətirib çıxara bilər. Yəni, bu prizmadan yanaşanda mənə elə gəlir ki, hökumət anlayır ki, artıq siyasi məhbus kartı, siyasi məhbus belə deyək, siyasəti işləmir. Və siyasi məhbusları azad etmək lazımdır. Və əgər həqiqətən də bunu anlayırlarsa, onda yeni siyasi məhbusları biz görməyəcəyik.
Yox, əgər siyasət dəyişməyəcəksə və yenə də deməli bir tərəfdən azad edilmələr, digər tərəfdən həbslər olacaqsa, bu dediyim kimi ancaq və ancaq hakimiyyətin özünə zərər gətirəcək. Amma məndə çox böyük ümidlər var və ən böyük ümid də elə bugünkü həbs sərəncamına daxil edilən sayda ki, 51 nəfər. Bu dediyim kimi, yəni birinci sualınıza da verdiyim cavablar dediyim kimi, çox böyük ümidlər yaradır ki, hakimiyyət siyasətini dəyişir. Və ümumilikdə siyasi mövqeyinə görə təqib edilmələrə son qoyur. Və zaman bunu göstərəcək. Hər halda biz dəqiq biləcəyik yaxın gələcəkdə. Rəsul bəy, vaxtınıza görə çox təşəkkür edirəm. Həm mən, həm bizə Mən də. baxanlar. Bilirəm ki, ailə ilə vaxt keçirirsiniz. Çox üzr istəyirik ki, sizi ayırdıq Narahat ailənizdən. olmayın. Narahat İnşallah olmayın. belə şad Narahat olmayın. xəbərlər gələndə görüşək, söhbət eləyək. İnşallah. İnşallah ümid eləyirəm ki, qabaqda irəlidə hələ bu cür fürsətlər yenə də olacaq. Sizə çox təşəkkür edirik. Ben teşekkür ederim. Sağ Ben olun. teşekkür ederim. Sağ olun.